Rusiyanın sərhəd qoşunları Ermənistanla Azərbaycan arasında sərhəddə duracaq. Sonra demarkasiya və delimitasiya olacaq. Bundan sonra Ermənistan və Azərbaycan sərhəd qoşunları sərhəddə duracaq. Bunu Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Grigoryan ölkənin ictimai televiziyasına verdiyi müsahibəsində deyib. Təhlükəsizlik Şurasının rəhbəri qeyd edib ki, əgər Ermənistanın öz gücü çatmasa, həmin yerlərdə Rusiya qoşunları dayanacaqlar. Qəti qərara alınıb ki, Rusiya sərhədçiləri sərhəddə duracaqlar. Qeyd edək ki, bir müddət əvvəl Azadlıq Radiosunun erməni redaksiyası İrəvanla Moskvanın Ermənistanda Rusiya hərbi bazasının genişləndirilməsi ilə bağlı danışıqlara başladığını bildirmiş, bu məqsədlə Müdafiə Nazirliyi, Xarici İşlər Nazirliyinin, Ərazi İdarə Etmə və İnfrastruktur Nazirliyinin, Silahlı Qüvvələrin Baş Qərargahının, Ermənistan-Rusiya Birləşmiş Qrupunun, həmçinin Kadastr Komitəsinin yüksək vəzifəli nümayəndələrindən ibarət erməni nümayəndə heyətinin Rusiya paytaxtına yola düşdüyü də yazılmışdı. Radio həmçinin xatırlatmışdı ki, Ermənistan hökumətinin mayın 27-sində keçirilən iclasında Sünik vilayətinin ümumi sahəsi 3,5 hektara yaxın olan torpaq sahəsi pulsuz istifadə hüququ ilə Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin Ermənistanda yerləşən sərhəd idarə etməsinə ayrılması barədə qərar qəbul edilib. O da vurğulanmışdı ki, həmin 7 torpaq sahəsi Ermənistan hökumətinin 9 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatdan sonra Ermənistanın cənub-şərq sərhədlərini möhkəmləndirmək lazımdır, əsaslandırılmasına əsasən Rusiya sərhədçilərinin istifadəsinə keçir.